Cənubi Muğan Kanalı İstismar İdarəsi Respublikanın 4 rayonunun əkin sahələrinin suvarılmasına xidmət edir. Bunlar Cəbrayıl, İmişli, Biləsuvar və Cəlabad rayonlarıdır. İdarənin balansında 136 km magistral kanallar var ki, ondan 46 km beton üzlüklü, 90 km isə torpaq məcralı kanallardır. Magistral kanallar üzərində isə 168 ədəd texniki qurğu mövcuddur. Onlardan 38 ədəd körpü, 36 ədəd hidropost, 24 ədəd səviyyə qaldırıcı qurğu, 68 ədəd isə su buraxıcı qurğulardır. Hazırda idarə plana uyğun olaraq kanallarda lildən təmizləmə işlərini həyata keçirir. Ümumilikdə 26 km magistral kanalda lildən təmizləmə işləri aparmışdır. Görülən işlərin həcmi 86 min kub metrdir. Qeyd etmək istəyirəm ki, magistral kanallar üzərində olan 26 ədəd hidrotexniki qurğuda cari təmizləmə aparmışıq. Bununla bərabər bir ədəd nasos stansiyada, mülki və istehsalat binalarında, beton üzlüklü kanallarda aşınmış hissələrdə cari təmizləmələri aparmışıq. İdarə tərəfindən cari ildə təzə Cənubi Muğan, köhnə Cənubi Muğan və Maşın qolu kanallarında lildən təmizləmə işləri davam etdirilir. Əlavə olaraq kanallar üzərində olan hidrotexniki qurğular və istismar yolları da təmir olunur. Həmçinin dairənin balansında olan nasos stansiyalara baxış keçirilərək təmir olunur və yenidən istismara verilir. Təzə Cənubi Muğan kanalı vasitəsilə biz Bərhəmtəvə hidroqovşağından götürdüyümüz limitə uyğun suyu Cəbrəli və İmişli rayonlarına veririk. Daha sonra isə gəlir Biləsuvar ərazisində. Biləsuvar ərazisində buradan da nasos stansiyaları vasitəsilə biz suyu 32 metr yüksəkliyə qaldıraraq Biləsuvar və Cəlilabad rayonlarının ümumilikdə 36 min hektar əkin sahəsinin suvarılmasına nasos stansiyaları vasitəsilə su veririk. Qeyd edək ki, Cənubi Muğan Kanalı İstismar İdarəsi Biləsuvar, Cəlilabad, İmişli və Cəbrayıl rayonlarının 85 min hektara yaxın əkin sahəsinin suvarılmasına xidmət edir.